Bizi ittiham etmək istəyənlərə təklif edirəm ki, yalan informasiya əsaslanan bu cür testələsik nəticələr çıxarmazdan əvvəl özlərinə baxsınlar. Prezident İlham Əliyev İtaliyanın Rai 1 televiziya kanalına müsahibəsində muzlarla bağlı sualı cavablandırarkən belə deyib. Dövlət başçısı diqqətə çatdırıb ki, Ermənistanda, Gümrüdəki bazada Rusiyanın 5 minlik qoşunu var və bizdə olan məlumata görə oradan vaxtaşırı Ermənistan silahlı qüvvələrinə təchizat göndərilir. Bizim barəmizdə deyilənlərdən fərqli olaraq bunlar faktdır deyə Prezident İlham Əliyev vurğulayıb. İlk iki ateşkəs məhz Ermənistan tərəfindən pozulub. Hər şey Ermənistanın özünü necə aparacağından asılı olacaq. Prezident İlham Əliyev artıq üçüncü dəfə elan olunan humanitar ateşkəsin qüvvədə qalacağı ilə bağlı sualı cavablandırarkən bildirib ki, Ermənistan yenə də ateşkəsi pozmağa davam etsə, buna adekvat cavab veriləcək. İtaliyanın Rai 1 televiziya kanalına müsahibəsində dövlət başçısı sentyabrda başlanan hərbi əməliyyatlarla bağlı sualı cavablandırarkən qeyd etdi ki, Azərbaycana qarşı davamlı təxribat törədən Ermənistan düşünürdü ki, biz bu dəfə də təmkin göstərəcəyik. Prezident İlham Əliyev müsahibəsində həmçinin hərbi əməliyyatların dayandırılması ilə bağlı şərtlərini də açıqlayıb. Paşinyan deməlidir ki, bəli, işğal edilmiş ərazilər Azərbaycana qaytarılacaq. Bəli, azərbaycanlılar Dağlıq Qarabağa, o cümlədən Şuşaya qayıdacaqlar. Bax onda, biz çox tezliklə razılığa gələrik. Azərbaycanın nizami ordusunun 100 min döyüşçüsü var. Zərurət yaranarsa, biz ümumi səfərbərlik elan edərik. Ordumuzda Suriyadan olan muzların döyüşməsi ilə bağlı sualı artıq dəfələrlə cavablandıran dövlət başçısı bu dəfə də təmkinini qoruyub faktlarla cavab verdi. Bizi ittiham etmək istəyənlər əvvəl özlərinə baxsınlar. Mən bu suala bir neçə dəfə cavab vermişəm. Bir də cavab verərəm. Əvvəla bizə bu cür əsassız ittihamları cəmi iki ölkə təqdim edib. Fransa və Rusiya. Fransa prezidentin şəxsində, Rusiya isə Xarici Kəşfiyyat İdarəsinin rəhbərinin şəxsində. Hərbi əməliyyatlar başlanandan dərhal sonra bizə bu cür ittihamlar təqdim edilib. Lakin artıq bir aya yaxın vaxt keçib. Bizə heç bir dəlil, heç bir sübut təqdim edilməyib. Üstəlik, mən bunu ilk dəfə deyəcəm. Mən Fransa tərəfə müraciət etmişəm ki, müvafiq xidmətlərin müvafiq rəhbərləri görüşsünlər, söhbət etsinlər və bizə sübutlar təqdim etsinlər. Bizə heç nə təqdim edilməyib. Ona görə bütün bunlar insinuasiyadır. Bütün bunlar Azərbaycana qara yaxmaq cəhdidir. Mən təəssüflənirəm ki, bu cür əsassız ittihamlar həmsədr ölkələrdən daxil olur. Onlar obyektiv olmalıdırlar. Axı biz Rusiyadan Ermənistana nə qədər silah göndərilməsi barədə hər gün danışmırıq. Axı biz demirik ki, bugün kənardan kömək olmasa Ermənistan işğal edilmiş ərazilərdə bircə gün də dayana bilməzdi. Həm siyasi dəstək, həm hərbi, həm də mənəvi dəstək. Özü də bunlar bitərəfliyə riayət etməli olan ölkələr tərəfindən gəlir. Buna görə biz bu insinuasiyaları qətiyyətlə rədd edirik. Buna ehtiyac yoxdur. Politiska poddershka, i voyennaya poddershka, i moralnaya poddershka. I eto idyot so strany stran, kotoryye dolzhny soblyudat neytralitet. Əməliyyatlarda Türkiyə qoşunlarının iştirakına gəldikdə dövlət başçısı bu məlumatın da yalan olduğunu bir daha vurguladı. Türkiyənin F-16 təyyarəsinin Azərbaycan ərazisində olması onun nəticəsi olub ki, münaqişə ərəfəsində bizdə birgə hərbi təlimlər keçirilib. Axı biz demirik ki, Ermənistan ərazisində Rusiyanın neçə MiG-29, Su-30 təyyarəsi var. Axı biz demirik ki, Ermənistanda Gümrüdəki bazada Rusiyanın 5 milli qoşunu var və bizdə olan məlumata görə oradan vaxtaşırı olaraq Ermənistan silahlı qüvvələrinə təchizat göndərilir və bizim barəmizdə deyilənlərdən fərqli olaraq bunlar faktdır. Ona görə də bizi ittiham etmək istəyənlərə təklif edirəm ki, yalan informasiyaya əsaslanan bu cür tez tələsik nəticələr çıxarmazdan əvvəl özlərinə baxsınlar. Господин президент, последний вопрос, который более-менее касается тоже нашу страну, Италии. Cənab prezident, sonuncu sual bu və ya digər dərəcədə bizim ölkəyə, İtaliyaya da aiddir. Siz yəqin bilirsiniz ki, Avropada ərazi mübahisələrinin və ya regional separatizmin dinç yolla nizamlamasına dair çoxlu uğurlu nümunələr var. Belə nümunələrdən biri də İtaliyadadır. Bu Alto Adige regionudur. Sizə elə gəlmirmi ki, İtaliya Qarabağın statusunun həll edilməsi üçün öz təcrübəsi ilə konkret kömək edə bilərdi? Xüsusən ona görə ki, İtaliya həm sizinlə, həm də Ermənistanla çox səmimi, sıx, güclü siyasi, mədəni əlaqələrə malikdir. İtaliyada mövcud olan modelə gəldikdə isə biz onu öyrənmişik.
Biz Alan Dadaları modelini, muxtar qurumların digər uğurlu təcrübələrini də öyrənmişik. Ermənistandan fərqli olaraq Azərbaycan çox millətli dövlətdir. Yəqin siz bilirsiniz, Ermənistanda əhalinin 99% ermənilərdir. Buna görə çox müsbət olan bu özünü idarə təcrübəsi bizim halda da tətbiq edilə bilərdi. Yeri gəlmişkən, mənim bildiyimə görə 1990-cı illərin ortalarında bu cür təkliflər olub. Hətta qeyri-hökumət təşkilatlarının nümayəndələrindən, politologlardan ibarət qruplar sizin ölkəyə də, haqqında danışdığınız regiona da, Alan dadalarına da səfər edirdilər. Lakin Ermənistan bunu həmişə qəti surətdə rədd edirdi. Onlar hesab edirdilər ki, dünyanın aparıcı ölkələrinin hərbi, siyasi, iqtisadi dəstəyinə güvənərək bizim əraziləri əbədi işğal edə biləcəklər. Lakin onlar kobud səhv edirdilər. Dövlət başçısı müsahibənin sonunda münaqişədən sonraki vəziyyətdən də danışdı. Prezident İlham Əliyev bildirib ki, tərəflərin qarşılıqlı xoş məramı olsa barışıq mümkündür. Lakin Ermənistan rəhbərliyi işğalçı siyasətindən imtina etməli, işğalı aradan qaldırmalıdır. Azərbaycanlılar əsrlər boyu yaşadıqları torpaqlara geri qayıtmalıdır. Dövlət başçısı bir daha qeyd etdi ki, ya dinç ya da müharibə yoluyla Azərbaycan öz torpaqlarını geri qaytaracaq. Fidan Cəfərova, ATV Xəbər.